Vətən Namazova, Sumqayıt sakini, neçə illərin volontyorları. İllərdir biz Sumqayıt şəhər icra hakimiyyəti ilə onun şəxsi ovçusu Mehmanla itləri öldürənlə mübarizə aparır. Dəfələrlə onlara müraciət eləmişik ki, itləri öldürməsinlər. Hətta dövlətin görəcək bu Baytarlıq idarəsinin, Sumqayıt icra hakimiyyətinin, təmizlik departamentinin görəcək olduğu işi özümüz qız xeylaqları boynumuza götürürük, pul yığırıq, aparırıq, əziyyət çəkirik, qısırlayırıq Leyla xanımın ideya təşkilatı olan Qaradağda. Onlar isə bizim əziyyətimizi yerə vururlar. Bir qalanmış, tam peyvəndli, tam təhlükəsiz, tam sağlam itləri amansızcasına gecə mehman çıxıb öldürür. Biz onlardan dəfələrlə yer də istəyirik icra hakimiyyətindən. Buranın başçısının qəbulandı da olmuşuq və o bizə nə yer verir, nə də özləri sığınacaq açır. Dövlətin işini biz görməyə necə deyirlər, razıyıq, onu da qoymurlar. Biz nə qədər əziyyət çəkmişik. Bu güllələnən itləri mən qızlarla böyütmüşdüm. Nə zülümlə, nə əziyyətlə. Onun nə günahı var? Təbiət, o kommentlər ki yazırlar, ha, indi yazacaqlar sizin səhifələrdə, sizə daimi izləyirəm mən, yazacaqlar ki, xeyri xoşuzgar evdə saxlayın. Birincisi, təbiət heyvanların evidir. Siz gəlmişsiniz heyvanların, ruslar demiş, Mesta Abitaniyasına, yaşayış yerinə girmişsiniz və onları sıxışdırırsınız. Sizlərdən olsa zibilxanada da nə bir maqazin açarsınız, deyir, orada siz mənimsəyəsiniz. O itlər tam təhlükəsiz itlərdir. Sumqayıtda 300-ə yaxın it qısırlamışıq və onların haqqı yoxdur ki, o cür tam təhlükəsiz, necə deyirlər, tam sağlam, peyvəndi itləri qısırlasınlar. Bunu icra hakimiyyəti eləməlidir. Amma biz eləyirik. Bizi də qoymurlar. Bizim əziyyətimiz gəlir və bu dünyada cavab verəcəklər. Allaha da elə öz Allaha inanırlarsa, Allah onları lənət eləsin. Mansur Fərid, Azərbaycan Heyvanların Mühafizəsi İctimai Birliyi. Deməli, bu gecə ayın 20-si iyun 2023-cü il. Sumqayıtda növbəti dəfə sahibsiz itlərin qətliamı olubdur. O sahibsiz itləri də qətl edirlər, qoyurlar küçələrin ortasında. Uşaqlar bu cəsədləri, qanlı cəsədləri görür. Uşaqların psixologiyası pozulur. Ümumiyyətlə, bu itləri burada qısırlaşdıran şəxslər var. Bizim heyvansevərlər, vətəndaşlar. Hansılar ki, özlərindən vəsaitlər ayırırlar, bu itləri tuturlar, aparırlar. İdeya İctimai Birliyində, baxın, itlərin bir qaları da var. İdeya İctimai Birliyində hansın ki, Leyla xanım Əliyeva təsis edibdir. Orada bu itlər qısırlanırlar. Və bunlar tamamilə təhlükəsiz itlərdir. Polislər də bizim üstümüzə toplaşıblar burada. Polis ondan sonra geçsin, itləri güllələyənləri tapsın. Bu vaxta qədər artıq 24 saat keçibdir. İtləri güllələyən şəxsləri tapıblar. Mənə son dərəcə maraqlıdır bu. Necə olur? Mən bu dəfələrlə görüşmüşəm. Sumqayıt icra hakimiyyəti ilə, icra hakiminin özü ilə. Deyir ki, bunu biz etmirik. Zakir Fərəcov özü şəxsən deyir ki, bunu biz etmirik, bunu güllələyən bizlər deyilik. Mənlə görüşdə deyibdir bunu. Deyir, biz bilmirik kimlər güllələyir. Tamam, yaxşı, necə olur ki, Sumqayıt Azərbaycanın ikinci böyük şəhəridir və əli silahlılar itləri güllələyir. Polis acizdir tapmağa ki, kim güllələyir. Məncə təbii ki, bunu edən Mənzil Kommunal Təsərrüfat Birliyidir və göstəriş də verən elə Sumqayıt İcra Hakimiyyətinin özüdür. Bu açıq bir şeydir. Bu itlər tamamilə təhlükəsiz itlərdilər. Qısırlaşmanı keçiblər. Şəxsi güllələyən şəxs videoya düşübdür. Polis onu tutmaq əvəzinə burada dayanıblar, elə bil ki, biz qanun pozuruq. Biz qanun pozmuruq, biz qanun tələb edirik. Biz tələb edirik ki, İnzibati Xətalar Məcəlləsinin 274-cü maddəsinə əsasən Mehman Abuşov 10 it öldürdüyünə görə, ondan da artıq it öldürübdür. Cəzalansın, cərimələnsin. Bir itin öldürülməyi 500 manatdır. Cərimələsinlər də, kimi gözləyirlər? Cərimə olunsun, ifso. Qana bax, qana, qana. İki günlə qalsın. Qana bax. Qana bax, qana. Bax, bunu mən döş əti ilə böyütmüşdüm. Qarnı gedirdi aylarım. Mənim əziyyətim üçün olur. Mən də kəfələmək istəyirəm. Də Zakir Fərəcovun qızı kimi. Moda, Ubuntu ofisi, moda pakazları keçirmək istəyirəm mən də. Mən də gedim də onun qızından əskiyibi çöllərdə. Gecədə səhərə kimi yatmamışam. Meyid yıxıram Sumqayıtda. Görmədilər ki, biz özü dəli zat deyirik. Bilirəm komment yazsa, bunlar dəlidirlər, getsinlər, başqa işlər olsun. Valla bizim hər şeyimiz də var. Evimiz də var, hörmətimiz də var, dostumuz da tanışmış. Sadəcə ürəyimizdə mərhəmətçi hər şeydən çox olduğuna görə biz yanıb tökülürük.